050B, 055 və yaxud da demək 0515 yeri dopbeli fünuf. Yəni 2 dənə fünufdan söhbət gedir, 5-dən söhbət gedir. Burada hə, məsələn Azərbaycandakı polis polis, sonra Feuerwehr, Feuerwehr nədir? Yanğın söndürən, polis nədir? Politsiyadır. Bu unutarcı nədir? Bildiyimiz təcili tibbi yardımdan söhbət gedir. İndi burada deyəcəm Veçe telefon numara hat bir Telefon polisin hansı telefon numresi, de, de, polis telefon numarası Polis hansı telefon numarası sahibidir? Bir polisay hat. İn Azerbaycan 102. Azerbaycan'da polisin numarası nerede? 102 yani 102. Veçe telefon numara hat diye veya in Azerbaycan. İn Azerbaycan hat diye veya nu auf uh, 101 jandrum sondern azərbaycanda nədir 101 nu 101 welche telefonnummer hat der notararzt azərbaycanda nədir 103 the notarzt hat uh, in azərbaycan bizə telefon nömrə No, 0103 103 bu forma dan birbaşa 103-dən söhbət gedir. E, und Jobwaita. So burada gördüyünüz kimi rəqəmləri bir-bir sayırıq yaxud e, deyəcəyəm ki, burada Herr Lange hat di telefon nömrə 889864 Herr Lange hat di telefon nömrə 889864 Ja, gut, Herr Lange hat die Telefonnummer 88 98 64. Bevor Mada, ich stelle mich all doch. E, Buddha Din wie viel ist 7 plus 3? 7 plus 3 ist 10. Wie viel ist 9 minus 5? 9 minus 5 ist 4. Plus. Plus dediyimiz nədir? Plus dediyimiz müsbət, yəni plus üstəgəl minus dediyimiz mənfi, ist yaxud da gleich dediyimiz nədir? bərabərdir. Eee Funktion -8 = 7. 15-8 bərabərdir 7-yə mənasında işlətmiş olduq. Woher kommt das Auto? Avtomobil hardan gəlir? Maşın haralıdır? Biz də Azərbaycanda tutaq ki 40 nömrə, tutaq ki Qubadsa, 17 Şabrandsa, 18 Əlbayram bildiyimiz Şirvandsa, 42 Lənkərandsa, biz bu maşınları görəndə nə deyirik? Das Flug Das Auto Hattas Auto Kent Zeichen, 4 42 BB 343 Es kommt aus Lənkərandir iç. Yəni maşın 42 ə, BB 442-dir və məsələn nədirsə, ümumiyyətlə deyirəm, Lənkərandandır. Maşın Lənkəran maşınıdır deyirik. Burada da nə deyirlər? Das Autohattas Genzeichen LDB 9999 Es kommt aus Leipzig. Not mateable. Maşın Lənkəran maşınıdır. Yəni nə deyib mən istəyirəm, eee, Leipzig maşınıdır. Hardan bilirik? Çünki LDB Nədir? Lightskin maşın nömrəsidir. Bu formada biz bunu bilmiş olduq. Bunlar çox təbii ki, yəni bir dənə nümunəni mən deyirəm, qalanlarını siz özünüz nə etməlisiz, tapmalısınız və əsas da işin sirri pozulmasın deyirəm. Bunu niyə görə? Çünki biz bunu hamısına mən desəm, artıq siz çalışma edəndə nə edəcəksiniz, onu bilməyəcəksiniz deyə. Ona görə çətin olmasın. Burda bizim sadə sözlərimiz var. Maqfiqənci və ya 9 yer feilləri qeyd eləyin. 80 tibis feil bilmirsiniz kimi bizə deyirlər. Höyüğ undlisen sizdən dialoq. E, Dialoqu dinləyin və ya oxuyun. Sind her her siz Herr Heinema, Herr Mayer, siz Herr Mayer, siz cənab Mayer-siniz. Nein, my name is Konrad Müller. Xeyr, mənim adım Konrad Müller-dir. Woher kommen Sie? Siz hardansınız? Ich komme aus Berlin. Mən Berlindənəm. Studieren Sie in Berlin? Siz Berlində təhsil alırsınız? Ja, ich studiere in Berlin Medizin. Bəli, mən Berlində tibb oxuyuram. Wie alt sind Sie? Neçə yaşınız var? Ich bin 25 Jahre alt. Mənim 25 yaşım var. Sprechen Sie Englisch? Siz diləcə oxuyursunuz? Ja, ich spreche ein bisschen Englisch. Bəli, mən bir az ingiliscə oxuyuram bu forma da dedik bu cümlə quruluşlarıdır ki bunları da siz çalışma olaraq etməlisiz indi isə gəlirik burdakı mətnin tərcüməyə da siz nədir burda persons and hobbies şəxslər və hobbilər hobbynizi dinləyiniz və oxuyunuz baxıram burada. E, das ist Susanne. Bu Suzannadır. Sie ist die Frau von Hans und die Mutter von Maximilian und Marie. Bu Hansın xanımı və Maximilian və Mariyanın nə idi? Mariyanın nədir? Anasıdır. Sie arbeitet als Managerin bei BASF. O BASF-də nə işləyir? Menecer vəzifəsində işləyir. Sie liest gern Kriminalromane. O kriminal romanlarının yeyir, detektiv romanları həvəslə oxuyur. Sonra gəlir Dassis Hans Berens. Bu Hans Berensdir. Er arbeitet als Chemiker bei BASF in Ludwigshafen. O Ludwigshafen da, şəhərin adıdır, BASF-də nə Kimyacı işləyir? Kimyacı kimi işləyir, kimyaçi vəzifəsində işləyir. Er ist verheiratet mit Susanne und hat zwei Kinder. Onun Suzan və o Suzanla ailə evlidir və 2 uşağı var. Zeynə Hobbsin, tenis şpirlən 10 Prismarkın zəmlə. Onun hobbiləri tenis oynamaq və nədir? Məktub markası toplamaqdır. Məktub markaları toplamaqdır. Dasis Maximilian, bu Maximiliandır. Herzog von Hans O Hansın oğludur. O Suzanne və Suzannanın da eyni zamanda oğludur. Der Bogdan mafi, O Martinin qardaşıdır. Er ist vier Jahre alt und spielt gern Fußball. Onun 4 yaşı var və həvəslə futbol oynayır. Das ist Marie, die Tochter von Hans und e, Susanne, die Schwester von Maximilian. O Mariadır. Hans və Suzannanın qızı və Maximilianın bacısıdır. Sie ist 8 Jahre alt und singt im Chor. Onun 8 äh, yaşı var və xorda oxuyur. Yani, äh e, David Steinberg oder von Hans, o bu mm, Hansın qardaşıdır. Er Heist Martin. Onun adı Martindir. He er studied informatics in Bremen. O Bremində informatika, yəni mühəndis, kompüter mühəndisliyi oxuyur. He speaks very good English. O çox yaxşı ingiliscə danışır. Ə, und schreibt gern Computerprogramme, wird so həvəslə həvəslə yeni kompüter proqramları yazır. Martin is Ledig, Martin Subaydır. Das ist Martha, bu Martadır. Die Schwester von Hans, Hansın bacısıdır. Sie ist geschieden und boşanmışdır. Sie arbeitet als Mathematiklehrerin. O riyaziyyat müəlliməsi vəzifəsində işləyir. Ze spielt sehr gut Gitarre, er so yarışı gitara çalar und hört gern Popmusik, weil so kæməsler pop musiqiyə qulaq asır. Burada baxırıq, persönlichkeit informationın məlumatları doldurunuz. E, Maximilian Alta yaş, hobbies hobilər, familienstand ailə vəziyyəti, beruf peşə, hobis hobi, anadə və vesayə. Bunları da yəqin ki biləcəksiniz. Geschwista, geschwista adı bacı, qardaş E, Erpaatına həyat yoldaşı, Eltern valideynlər, Kinder uşaqlar olacaq. Burada da elə bir şey yoxdur. Singen mahnı oxumaq, Spielen oynamaq, bir də hər hansı bir çalğı alətində ifa etmək. Lesen isə kitab və ya da qəzet oxumaqdan söhbət gedir. Burada da Antworten und Fragen sehr. Cavab verin və sual verin. Antworten Sie. Spielst du gern Tischtennis? Siz deyirsən həvəslə tenis, diş tenis, stolüstü oyun, stolüstü tenis -tə oynayırsan. Ya işpilə gəyəm diş tenis. Bəli, mən həvəslə stolüstü tenis -tə oynayıram. Şpilə gəyəm diş tenis. Sən həvəslə tenis, stolüstü tenis -tə oynayırsan. Nein, wir dazu ist denn yok, siz həvəslə oynayıırsız cəmdə. Nein, wir spielen nicht gern Tennis. Xeyr, biz həvəslə stolüstü tennis oynamırıq. Wir spielen lieber Volleyball. Biz daha çox voleybol oynayırıq. Spielt ihr gern Fußball? Siz həvəslə futbol oynayıırsız. Spielt ihr gern Tennis? Siz həvəslə tennis oynayırsınızdan, spielt ihr gern Basketball? basketball - sen həvəslə basketbol oynayırsınız. spielst ihr gern hockey - siz həvəslə hokei oynayırsınız. spielst du gern gitarre - sən həvəslə gitara oynayırsan. spielst ihr gern bowling - siz həvəslə bowling oynayırsınız. spielst du gern trompete - sən həvəslə trompet oynayırsan.